Ölkənin ən baxımlı və reytinglərə ötüb keçən ekstra his layihəsindən sonra Mega Medium bölümünə start veririk. Çoxsaylı məktub və müraciətlərdən sonra belə qərara gəldik ki, 5 mövsümün ən güclü iştirakçılarını proqrama cəlb edib dünyada baş verən müəmmalı və paranormal hadisələri onların təbirlərini keçirəcək. Ekstra his Mega Medium-dasınız. Mistik qüvvələrin hökmranlıq elədiyi ev. Tükürpədən kadrlar. Mediumların ağılları başdan apıran proqnozları. Bu ailənin evlatları ölür. Reis bir kapı səsi gəlir, gedirsən yoxdur. Bu yolu gedəndə darıxırsan. Həqiqətən mi, başqa dünyaların sakinlərinin məkanı buradır? Uzun, ayaqlı, ağ paltarlı şeylər olur tez-tez. İnsan təsəvvürünə sığmayan reallıqlar. Ekstra his Mega Medium'un bugünkü buraxılışında. Səthi yanaşmalar, toxunmalar və qorxu. Bu, hər kəsin başına gəlməsə də 50 nəfərdən 5-ində müşahidə olur. Və hər kəsin eyni fikri söyləmələri isə belə qənaətə gətirir ki, paralel həyat mövcuddur. Bu bölümün ilk qəhrəmanı Rövşən adlı Bakı şəhər sakindir. Ekstrasens verilişinə müraciət eləməyimin səbəbi 2 ildir təzə evə köçdüyüm bu mənzildə baş verən hadisələr oldu. Yəni 2 il ərzində belə hadisələr baş verirdi, amma yəni ciddiliyinə varmırdım. Amma son bu 1-2 ay ərzində düşündüm ki, müraciət eləməliyəm, çünki evdə çox xoşa gəlməz hadisələr baş verirdi. Evi tək qoyub işə getdiyimdə və yaxud da harası bir gəzməyə, toya gedib gələndən sonra evdə mətbəx hissəsində əşyaların darmadağın olduğunu görürdüm. Yəni fərqinə varmırdım, deyirdim yəqin özümü yadımdan çıxıb unutqanlıq olub. Amma gecələr yatanda hiss eləyirdim ki, mətbəxdən səs gəlir, nəsə düşdü, qırıldı, kran da açılır, su gəlir öz-özünə. Yəni ondan sonra vahimə bürüdü məni və məcbur oldum, dostlarımın birindən əl kamerası götürdüm və mətbəxdə yerləşdirdim. Mətbəxdə yerləşdirəndən sonra gördüyüm dəhşətli kadrla məni həqiqətən çox, necə deyim, məyus elədi və məcbur oldum, yenə deyirəm, ekstrasens verilişinə müraciət elədim ki, bizim evdə belə bir hadisə baş verir. Ona görə istədim sizdən kömək istəyim və bu məsələyə aydınlıq gətirəsiz ki, bu evdə baş verənlər nədir? Ya, kadrları sizə vermişəm, yəni özünüz də görəcəksiniz, yəni peşəkar montajçılar belə ona baxıb yəni, öz rəyini bildirə bilər ki, bu montaj deyil, həqiqətdir. Yəni bir daha tamaşaçılar da bunu yəqin ki, görəcək və ekstrasenslərin mənə kömək edəcəyinə ümid edirəm, inanıram ki, öz evimdə rahat yaşaya biləcəm. Onun bizə müraciətindən sonra dəqiq araşdırma aparıb və təqdim elədiyi video materiala baxış keçirdik. Hər şey göründüyündən artıq dərəcədə vahiməli idi. Bizə təqdim olunan link yazısını olduğu kimi sizə təqdim edirik. Thank you.
mediumlar artık hadisə yerindədirlər. Onlar öz təbirlərincə baş verənləri çözəcəklər. İlk olaraq Nadim Alixanov hadisə yerinə baxış keçirir. Hoş geldiniz. Buraxın. Çox sağ olun. Necə istəyəndə biraz pisik. Evdə çox qəribə-qəribə hadisələr baş verir. Olar gedib bir spokoyn yerdə oturub sizinlə söhbət edin. Buyurun, gəlin. Görəsiz ki, kapı səsi gəlir, gedirsən yoxdur. Əli, ancaq bilirsiniz necədir? Yatağında yox, yatağında yox. Gün ortada olur. Evin içində oturub televizora baxan bir moment olsa da, adi bir, çox insanlar deyir, yatan vaxtında belə bir şeylər, məsəl üçün, ruh olar, belə bir şey olar. Yox, ayıq vaxtında da. Ayıq vaxtında, canım, bir dənə səs gəlir və oraya qaçırsam, ancaq heç nə yoxdur. Yəni, onu sizə deyirəm, yəni sırf səs mətbəxdən gəlir, məsəl üçün, qonaq otağında oturub televizora baxıram, mətbəx... Söhbət mən demirəm hansı otağdan. Yox, yəni, mətbəxin qapısı örtülür. Evin içindən tank səsləri gəlir və gedirsən, heç nə yoxdur. Onu deyirəm, mətbəxin qapısı örtülür, gəlirəm ki, heç nə yoxdur. Əldə olunan məlumata görə bu bina 1948-ci ildə inşa olunub. Mənzil istismar kommunal sahəsində bugünəcən bu mənzildə 46 ailənin yaşadığı barədə arxiv sənədləri var. Hər ailənin bu mənzildə ən yaxşı halda 3 il yaşamaları vurğulanır. Köçmə səbəbləri məlum olmayan insanlar görünür mistik qüvvələrin təzyiqinə məruz qalıblar. Bir müddət isə mənzilin boş qalması bildirilir. Bu ailədə sizdən əvvəl başqa bir insanlar bir ailə yaşadığını görürəm və bir siz yox, bir neçə dəfə ailələr bura evi dəyişdirdiyini görürəm. Bu siz ilk adam deyilsiniz burada. Sizə satan da ilk adam olmayıb. Orasını dəyişdirdim də. Burada bir qaranlıq hadisə də baş verib və o qaranlıq hadisədən sonra onun ruhu qalıb bu evdə. Və o ruh bu evdən çıxıb getmirlər və o ruh bir müddət, bir ara bu neçə dəfə ekstrasenslərə gedib sizdən əvvəlki olmuş ailənin niyəsi təmizlənmiş işlər olduğu kimi görürəm. Elə bir şeylər olubdur burada. Hazır ki, ev sahibinin öncə mənzildə yaşayan insan barədə heç bir məlumatı yoxdur və Nacimin söylədiklərini bu yüzdən təsdiqləyə bilmir. Ola bilsin ki, öncə yaşayan insanların yaşadığı hadisələrin acınacaqlı talihi hələ də bu mənzildə hökm sürür. Qaraciyər olan tərəfində zəiflik hissedib, ona görə ki, ona gedir və qaraciyərdə zəiflik baş verirsən də, o da beyninə vurur. Və onun nəticəsində bir az da olduğu şey əsəbə toxunaraq özündən gedən kimi vəzir. Özə bilmirsən neyin yəsən, burada ələ bir vəziyyətdəsən. Əsasən də bu təzədən bu şeyin baş verməsi, bu ruhun təzədən canlanması, bu insanın başına hadisə gəlib. Burada onun belə bir şey görür. Həmən ruhun təzdən oyanması kimi bir şey. Mən hələ gəlir ki, bir badardı kimi bir şey veriblər sizə. Əşyadımı, yoxsa bir sinirdimi, belə bir padaqı verib bu ailə eskirəndən sonra. Medium burada daha bir sinir xətti aşkara çıxarır. Bu da hazırda evdə olan lənətlənmiş əşya ilə bağlıdır. Bir insan tərəfindən. Və o padarqadan sonra da biraz da burada başladı təzədən canlanma, ruhun əlbəyə oyanması, ələ bir ki, bundan əvvəl ələ bir şeylər burada olub, burada təmizlik aparmışdı sizdən əvvəl olan ailə. Və siz buraya köçəndən sonra bir padarqanın ilə səhv eləməsi burada sizdən əvvəl yaşamış ailə tərəfindən, ya da dostum deyə bilmərəm, yaxın bir adamın tərəfindən vermiş bir padarqa, bir aşağı, padarqımın bir şey olub və o padarqada həmən adama başqa bir baxıcı mı, bir ekstrasiyens mi, bir molla mı deyə bilim, bir caduqar tərəfindən verilmiş bir əşya, bir şey olub. Axşamınız verir. Hoş gəlmiş, buyurun.
Bu evde çok ağırlık var. Ben demek olar ki o qara qüvvələr deyim, hoşa gelmeyen böyle qara qüvvələr, cinler, ruhlar. Bu evde o kadar təhlik olub, o kadar böyle bu ailenin evlatları ölüb. Medium Gülbənizin özünü hadisə yerində qəribə aparması bizi də təşvişə saldı. Görəsən medium burada qövrəliyən mistik qüvvədən nə dərəcədə xəbərdardı? Çox oğul, evlat, 2-3 dənə evlat görürəm. Bu adam bizim ailənin yoxsa ev sahibi, əvvəlki ev sahibinin? Əvvəlki ev sahibinin. Bu evdə ev yiyəsi tək qalıb. Çox tək qalıb. Təhlikdən ruhlar buna yoldaş olub. Ruhlardan da elə bir cinlər yığılıb bura. Və mən özümü idarə eləyə bilmirəm. Çünki artıq elə onlar qovulur bir evdən, təmizlənmək gedir. Bu məndən asılı olmayan bir şey artıq elə bir ki, təmizlənmək gedir evdə. Burada bir əşya olub, gəlib. Əşya elə bil ki, kişi öləndən sonra gəlib. Kişinin ölümünün axır günlərində gəlib. Ondan sonra daha da ağırlaşma olub, öyle bir təmizlənmək. İndi elə bil ki, o ruhların deyim, köşdəmi, haralardasa gizlin bir yerlərdə bu ruhları mən görürəm, bu cinləri görürəm. Mən bu evdə tək yaşayıram, yəni hər gecə cür qəribə-qəribə səslər gəlir. Yəni onu necə eləyək ki, yəni məni narahat eləməsin bu problem, məsələ? Bu əsas problem ki var, mən işlədim oğlum, onlar demək olar ki, xaric oldu. İndi bundan sonra, Allah qoysa inşallah, bu heç nə hiss eləməyəcəksiniz. Əlaqə saxlayarıq, heç bir şey. Çünki artıq elə bil ki, bu tamam burdan dağıldı, məhv oldu. Təşəllü olsun, aman əvlüm. Yox, inşallah, yenə deyirəm, bu, məndən asılı olmayaraq ki, mən işlədim, mənim qollarım necə işləyirdi, gördünüz, indi də işləmir, görürsünüz. O elə bir ki, bir dəfəyə onlar demək olar ki, o, bu evdən azad oldular və elə bir getdilər. Özünü ağ qüvvəli adlandıran medium, əlinin gücü ilə mistik qüvvələri uzaqlaşdırdığını söyləsə də, bizcə onlar buranı belə asanlıqla tərk eləməzlər. Var cadı eləyirlər, şeytan əməli eləyirlər, onlar daha da acılanır. O xoş qüvvə, ağ qüvvə ki var, onlar elə bir ki, bunları buradan özü xoşluğundan çıxartdı. Çox sağ olun, təşəkkür edirəm. Sağ ol. Sağ ol. Bu evdə dəhşət hadisələr baş verir. Yəni, çox... Darıxmalar, sıxıntılar, yatmamazlıqlar, əzablar, axşam olan kimi səndə qaranlıqda, qaranlıq olan kimi sənə sıxıntı gəlir. Aid elə bilmirsən heç nəyə. Oğluma gəlir sənə, hər işıqlar sönəndə yatağa girəndə durursan, belə cinli kimi durursan. Darıxırsan. Toy görürəm səndə. Ha, inşallah, bu yaxınlar. İnşallah, Allah xoşbaxt edir. Çox sağ ol. Bu yolu gedəndə darıxırsan. Mətbəxə girə bilmirəm. İşıq söndü, burada qarışıqdır, aləm qarışıq bir-birinə, darıxırsan. Həzamsı deyir bir-birinə, səs-küy getirir, yatırsan, eho gəlir. Səs-küy gəlir, qalxıram ki, həmin hadisə baş verir. Cin var ya burada. Cin çoxdan olur, cin. Medium Tamilla evdə cinin mövcudluğunu ön plana çəkir. Yəni, doğrudanmı bütün bunları törədənlər bizim görə bilmədiyimiz mistik qüvvələrdir? Nəsə bir əşya görürəm. Necə bir əşya? Çoxdan ki, bir əşya görürəm sizdə. Qoca kişidir. Olub. Hədiyə verib sənə. Sən bilməmsən kimdir, cindir,
cindardır, nedir? Necə bir hədiyə? Bilməmsən. Qolbağdır, düğünlü olub, qolbağ. Var elə bir şey, amma bu deyil. Başqasıdır. Bu deyil, var elə bir şey. Başqasıdır o. Bu deyil, amma otaqda var. Var, ondadır, içəridədir. Onun üstündə qırmaq kimi var. Var. O duval deyil bütün. Onu evdə qalın, sən də qatma qarşılı olun. Yadıma düşmür. Tarix yadıma düşmür, amma qolbaqdan sonra daha çox olub. Sıxıntılar olub, sıxıntı, ağrı, ay, ağlamaq səni, başın şişir, rahat, üçün dolu deyəm, ağrı olur üçün, ama belə, qaçır, üçün qarışır. Nə oldu? Tüklər biz-biz oldayız. Qarışırsan, mən neyim, necə eləyim, hara gedim, bax belə sən, bax belə fırlanırsan, bax belə, bax belə. Ən çox bu tərəfdədir sizdə. Hə. Bax burada, yataq otağında. Siz göstərim onu sizə. Ha, buradadır. Oldu. Burada nə qədər əşya var. Önce budur. Bunu takan kimi sənə titrəmə gəlir, üşütmə gəlir, başı ağrı gəlir. Onu hətta qoluma takanda bir dəfə yolda yıxılmışam. Ya, beləsən, bələ. Darıxırsan. Üçün əsir. 5 il bundan qabaq nə olub sənə? 5 il bundan qabaq. 5 görə. 5 il qabaq. Peki, 5 gün bundan qabaq. 5 gündür, 5 gündür, bilməm, 5 görə. 5 gün bundan qabaq... Bu hadisələri çəkmək üçün dostumdan kamera aldım, mətbəxə yerləşdirdim, həmin o görüntüləri bir-bir çəkdi. Görürəm, 5 görürəm. 5 gün bundan düz qabaq. Həbi gözüm qabağında qaraqlar. Ya, o gündən sonra yata bilmirəm, yəni evdə qalmaqdan qorxuram. Belə eləyirsən, evdəkilər narahat eləyirsən, oyun olacaq, narahat olma, eynəyərim səni. Bu arada operatorunda yaşanan problemli medium olduğu kimi söylüyür. Aspiratörümüzün mələ bağırsağı ağrıydı. Bu da deyə qaçışır deyə bura. Qaçışır deyə. O düğün səni incidir, bu səni çox incidir. At dənizə. At axar sular məndi. Qadabalan geçsin boyuna. Rövşən İlki Nuri ilə bu görüşdən bir neçə gün sonra yenidən əlaqə saxladıq. O, rəvan yaşadığı günlərdəki kimi rahat idi. Mistik qüvvələrin təzyiqinə artıq məruz qalmır. Mediumlar evimizə gəlib getdikdən sonra evdə heç bir panormal hadisə baş vermir və mənə bildirilən o bilərziyi də artıq dənizə atmışam. Naməlum dünyalar, varlıqlar hər zaman insanların maraq dairəsindədir. Uzun, ayaqlı, ağ paltarlı şeylər olur tez-tez. Daxil olan zəngə əsasən, gəlib çatdığımız yerdə sübut üçün dəlillər kifayət qədər idi. Hey! Diqqətli olun, bütün bunlar birazdan X-Rays Mega Medium-da. Mediumların söyləmələri elmi əsaslara arxalanmır. Elə bunun üçün də müəmmə olaraq qalır. Amma baş verənlər və insanlara heyrət həddinə çatdıranlar bunu demir. Görünür, hələ bu sahədə elm yenə də acizdir. Ola bilsin, özgə planetlilər yer səthini növbəti dəfə təşvişə salmaq istəyib. Bunun bariz nümunəsi olan N ərazisində baş verən hadisələri mediumların izi ilə araşdırmağa çalışacaq. Naməlum dünyalar, varlıqlar hər zaman insanların maraq dairəsindədir. Uzun, ayaqlı, ağ paltarlı şeylər olur. Daxil olan zəngə əsasən, gəlib çatdığımız yerdə sübut üçün dəlillər kifayət qədər idi. Hey! Diqqətli olun, bütün bunlar birazdan X-Rays Mega Medium-da.
bu ərazinin paytaxtın hansı ərazisində yerləşdiyini gizli saxlamaq məcburiyyətindəyik. Burada baş verən hadisələrin nə dərəcədə həqiqətə uyğun olduğuna əmin olmaq üçün dəfələrlə olunan müraciətdən sonra yoxlamaq qərarına gəldik. İlk baxışdan gözümüzə dəyən yalnız közərmiş ocaq oldu. Söylənilənlərə görə bu dağlıq ərazidə mütəmadi olaraq gecə saat 3-4 radələrində ocaq ətrafında bir dəstə insanın qəribə səslər çıxararaq hay-küy yaratdıqları deyilir. Bir neçə dəfə ətrafda yaşayanlar hadisə yerinə yanaşıblar. Lakin burada sönmüş ocaqdan savayı heç nə aşkarlamayıblar. Elə özümün gözümə də görsəndi. Elə ağ ruhlar, elə bil ki, o insanların, insan gördükləri ağ paltarda mənə ruh şəklində görsəndi. Ən çox bax bu tərəfdən mən elə bil ki, durub bu dəqiqə gözləyirlər. Necə hiss eləyə bilmirsiniz buradakı iyi? Birdən ki, öyle iyi hiss eləməmişəm. Burada yaxında qəbir olmalıdır. Təbii qeyri-aidi adamlar yaşayır burada. Gəlirlər ruhlar, gəlib gedir. Buranın da ətrafda. Hamı qorxur burada. Bura yaxın gələ bilmirlər. İnsanlar burada ruh görür. Həm ruh görür, həm də burada cinlər var. Çoxlu cinlər var. Cinlər bura gələndə ay işığına gəlir. Toy bayram edirlər. Onu qıraqdan hissiyatı olan adamlar daha çox görür. Əsasən bu ərazi hiss edirik. Burada nəsə ölü. Ən axırıncı dəfə ölən insanın ruhu, hissiyatı, əzab verən insanın buyurdu da hiss edir. Əsas burada. Ancaq burada ölülər çox olub. Yəni, sırf olaraq bir ölü deyil. Burada bilirsiniz necə deyim sizə, başa düşərsiniz ki, mənim fikirlərim sizə çatsın deyə sizin aləmində, adi insanların aləmində mənimlə başa salmaq istəyirəm, siz başa düşəcəksiniz. Elə bir ki, çöldən gəlirsiniz, çox büyük bir isti, bir sauna kimi bir yerə girirsiniz. Orada sizin eyniylər, David edirlər. Elə bir ki, mənim burada davet edir. Elə bir ki, hər hansı bir qüvvə bura yandırırlar, qoymurlar. Və onu mən baş açmaq istəyirəm, bu hansı insanların ruhlarıdır. Burada bir dənə olsaydı, çox görməzdim. Bəs insanları qətlə yetirən haqqındır? Burada uzun ayaqlı, ağ paltarlı şeylər olur tez-tez. İnsanların gözlərinin riski qabağına çıxır. Ölüm iyi gəlir. Ölüm iyi gəlir. Maşında hadisə baş verir. Ruhları gəlir burada gəzişir. Bütün ruhlar gəlib gəzişir. Axşam olur. Hava qaranlıqdan sonra halısa axşam. Axşam görürüm. Gecələr var oynayırlar. Ruhlar oynayır burada gəzişirlər. Rahatçılıq yox deyə burada. Hamı qorxur burada. Demək olar ki, burada bir yerdə yox, bir neçə yerdə. Topa-topa oturub olar, topa-topa oturub olar, elə bir yeyib içirlər, şənlik eləyirlər. Onlar vahiməli səslər çıxardır. Heç nəyə bənzəməyən, heç nəyə bənzəməyən. Məsələn, onu insanlar eşidə bilir. Ən çox hissiyatı olan insanlar. Bax, bu daşların üstündə demək olar ki, hər birində ruhlar oturub. Onlar bizdən çox güclü, gözə görünməz bir qüvvələr olduğunu kimi görürəm. Yəni, buralarda hiss eləyirəm mən onları. Onların burdan uzaqlaşması mümkündürmü? Siz nə olacaqdır burada ölü hiss eləmirsiniz? Ölü insanın iyi. Hep bir iyi verir burada, bir... Parıltılar ələ bil ki, gəzir burada. Necə isə onları görə bilmirsiniz? Hamı qorxur. Əslində, bu ətrafda bir magistral yol var. Bəli, magistral yoldan gəlir, o da hadisələr baş verib. Magistral yolda hadisələr baş verib.
Ruhlar yani var orada. Rəhmətə gedən olub orada. Ruhlar törədir. Bəli, bəli, ruhlar olur. Mən, yəni ki, deyirsiniz ki, zahar, mən cinlərlə bağlı çox bilirəm. Hər şey biləm cinlərlə bağlı. Ancaq ruhlar da var burada. Ruhlar çoxdur burada. Ətrafa gəlmək olmuyor, yaxına gəlmək olmuyor. Səs gəlir, eho gəlir. Ruhlar var, deyirlər ki, ruh yoxdur. Ancaq ruh var, cin var. Yəni bunu mən görmüşəm, cini də görmüşəm, ruhu da görmüşəm. Var. Bu yaxın ərazidə yaşayan insanlar, hətta binalar bəli. Vurulan kimidir. Şadyanalığın şahidi olur. Bəli. Uzaqdan görürlər, kölgələri görürlər. Var. Amma yaxınlaşanda burada heç kəs heç kəs olmur. Onun ruhu görsənməz heç vaxt. Ruhu heç vaxt görsənmir. Cin... Bəs onda ocağı kim yandırır, necə yandırırlar var. Biz o tərəfdən gəlir, Reza abim, o tərəfdən gəlir. Yol tərəfdən gəlir. Yol var orada, oradan gəlir. Keçir bura. Ruhlardır. Ruhlardır. Məqsədləri nədir? Ruhlar, cinlər, çox var. Necə yaşayırlar, burada necə işləyirlər, necə yaşayırlar? Qorxu içində, təşviş içində. Hadisələr günü-gündən artır. Qorxu var burada. Mən qorxmuram. Cinlər çoxdur. Bu dəqiqə ətrafımızda cinlər çoxdur. Cinlər, ruhlar, eşidirlər də bəlkə də. Ən çox o cin şəklindəki görürlər, kəslər çıxır, ruhlar, ən çox o hündür adamlar, o günahsız ölən adamlar buralarda gəzirlər. Bax, bunlar yerin altında, ən çox bax bu tərəfdə, ən çox bax bu tərəfdə üçü bir yerdə bastırılan, hündür məsələn adamdır bax o tərəfdə elə bil. Onlar ay işığında yox, cinlər ay işığında gəlir. İnsanlar ruh ağ paltarda ruhları onların qaranlıqda da insan şəklində görsənir. Mən bilirsiniz ki, indi həmin öldürülən insanlar torpağın altından oyanıb çox, çıxırlar. Ən çox millət burada ermənilər tərəfindən öldürülmüş. Mən gördüyümü deyirəm. İnsanlar var, başqa millətdən də var, ayrı-ayrı vaxtlarda. Ancaq bilərəkdən öldürülüb burada basdırılan var. Bəlkə də deyim 50 ildir, 60 ildir. Biraz bir balaca dərinə keçsəz, bax bura bütün sümükdür. Statistik məlumatlarda göstərilir ki, bu dağlıq ərazi uzun illər bundan öncə qədim qəbristanlıq olub. Lakin köhnə qəbirlər getdikcə itib batdığından və şam ağaclarından yeniləri törəndiyindən görünən bu mənzərə yaranıb. Gözümüzə heç bir qəbir daşı görünmədiyindənsə, burada olan qəbristanlığın xristiyan və ya müsəlman olduğu bəlli deyil. Burada arada duman çıxır. Özündə heç nə olmadan duman çıxır. Şənliklər, qışqırqmalar, mahnılar, səslər. Bir də gəlir, heç nə yoxdur. Mən o səsləri eşidirəm burdan. Hazırda həmin səslər burada elə bir ki var. Burada elə bir ki mənə qoymurlar o səslər ki, konkret burada öyrənim nə olduğunu. Burada uzun burunlu bir şeylər. Qeyd eləmək istəyirsiniz ki, buradakı əsas etibarı toy bayram eləyənlər narazı ruhlardır. Bəli, bəli. Narazı ruhlar burada elə bil ki, günahsız ölənlər, onlar oyanıb gəlirlər. Əlavə də cin şeytanlar, onların düşmənləri burada yeyib içib onu təmtaraqla qeyd eləyirlər. Elə bil iki qüvvə bir-birinə zid ruhlara qarşı o cinlərin pis münasibəti. Və ona görə bura çox belə aurası ağır, qorxulu. Məsələn, hər bir insan bura gəlsə qaranlıqda, o dəli ola bilər. Və bu dəqiqə mən özüm uca boylu, belə hündür, adamlar günahsız, boylu. Və bu da arxa tərəfdə, ən çox arxa tərəfdədir. Ancaq cinlər o tərəfdə olub. Elə bil, bu tərəfdən onları öldürüblər. Güllə ilə, silahla döyüb. Bax, elə bil bu tərəfdə durub o cinlər ki, indi bu dəqiq oynayır, bax bu istiqamətdir, bax buralar bütün sümükdür. Bax bu daşların hər birində cinlər oturub.
Hazırda da. Bəli, bəli. Bu dəqiqə bizi görüb, onlar yoxdur. Qıraqda, bax, bax. Qıraqlarda onlar bu dəqiqə bizə tamaşa eləyirlər. Və onlar qıraqda, məni, görürsünüz, məndən asılı olmayan, özümə yaxın buraxmıram, bilirsiniz. Onlar istəyir gəlsin, gəlsin, gəlmək istəyir. Bəlkə də siz özünüz də onu az da olsa hiss eləyərsiniz. Var, yaxına buraxmıram mən. Var, danışdığım üçün evi məni sıxırlar. Çoxdur. Orada məyus-məyus baxan mən ruhları görürəm. Nəysə, çox günahsız adamlar yatır burada. Kimlərsə tərəfindən öldürülmüş. Günahsız adamlar çoxdur, Sabir müəllim burada. Hə, ay işığında çox gəlirlər. Bunlar ay işığında gəlirlər. Çəkirlər mənim dalı. Burada cür qövbə, həm ölülərin ruhları görürəm, həm də ki, kosmetik qövbələri görürəm. Bunlar ikisi də əlaqəlidir. Burada əzab vermiş insanların ruhları da qəbristan olub o kimi görən bundan əvvəl və axırıncı dəfədə əzabla öldürmüş cavan bir gəlinə oxşayan kimi bir xanım kimi bir xeylağın ruhu görürəm. Biraz bu arasıdır. Elə bir şey hissedim bu arazide. Elə bil ki, o insanı burada yandırıb tollayıblar mı? Yoxsa o insanı burada çox əzab, çox belə gərginlik bir şeylər çıxardı onun başına. Və o insana insanların tərəfindən kömək olmadığına görə, olmadığı üçün, kosmetik kövələrin tərəfindən de insanlara şey deyir ki, bura elə bir ərazidir ki, burada olan baş verən şeylərə qarşı onların kosmetik insanların da köməyi həm də insanlara qorxu verir. Və ona görə ki, buradan uzaqlaşsın deyə o kosmetik qüvvələr burada gündə bir səs şey deyir ki, insanlar burada gəlməsin, qorxsun, bura ölü, hələ bir ki, bura gələn insanlara burada başına oyun açırlar. Ona görə o qüvvələr qoymurlar. Qaldı ki, ruhlar özü də burada çox, çox pis ruhlar, çox özləri incidirlər burada ki, biz yəni yaşamalıydıq kimi bir şeylər, niyə görə belə əzab altında bu cür şeyləri silirəm. Bu iki tənə qövbə bir-birinizi bağır, bir-biri ilə hələ bir ki, təmasa girdik də, burada səs, küy, hələ bir ki, burada ışıqlar, duman, belə şeylər baş verir. Cin, ruh həmişə var, şeytan. Allah eləməsin ki, pis əməl olsun. Estağfurullah. Əslində, onlar siz biraz əvvəl qeyd elədiyiniz kimi, bu magistral yolu, bəli. Hadisələr çox baş verib orada. Belə hadisələr. Sadəcə maraqlıdır ki, yəni, bunu necə eləmək olar ki, ümumiyyətlə, qruplar bundan uzaqlaşır və bunu uçurlar. Gəlin, gəlin yaxına. Baxın. Gəlin yaxına. Baxın, siz salın, baxın, qulaqsın. Bax, o tərəfə baxın. Bax, burada hiss edirsiniz. Zabim, o tərəfə gəlin, göncə səs gəlir. Hmm.
çıxma, hey! Hey! Yalnızıyam ha. Ağaç təpəni var. Ağılı var ya burada. Sonra pis olaram. Hey. Ərazini şər qüvvələrdən və mistik hadisələrdən xilas eləmək mümkün deyil. Ünvanı xatırlatmamaqda da məqsədimiz budur ki, maraq bürüyən insanlar yaxşı olar ki, bu əraziyə yaxınlaşmasınlar. Yaxın ərazidə yaşayanlara da elə bu tövsiyə olunur. Əslində burada yaşanan hadisələrin kökündə cinlərin, ruhların və ya yad planetlərin olması təsdiqini tapmır. Gördüyümüz və təşviş içində şahid olduğumuz nə varsa, hamısı bizim görə bilmədiyimiz qüvvələr tərəfindən idarə olunur. Buna bir çox adlar verilir. Cin, şeytan və yaxud mələk. Hər halda görüb təqdim elədiklərimizi cəfəngiyyət adlandıranlar da istisna deyil. Bizi başına bu cür hadisələr gələn insanlar daha yaxşı anlayarlar. Mega Medium'da hələ çox naməlumları məlum edəcəyik. Hissiyyatınızı cilovlayıb gələn buraxılışımıza qədər səbr eləyin.